günleri Talış bölgesine geldim. Demek olar ki unutulmuş yemeği murgu turşuna hazırladım. Kereyağı burada bende 150'dir. Bol kereyağlı olmalıdır. Geçenk. Lezzetli. Tam eriyir ve toyuqları bu yağda kızardıram. Yağımız eridi biraz. Belə. İndi qaynar toyuqları düzürəm. Geçenkenə bunları kızardıram küzündə. Ben toyuqları yekek elədim. İstəsəz balaca-balaca doğrayın. Fərq eləmir. Mən qabıqların, qabıq deyəndə dərisini çıxardıram toyuğun. Tamam. Yaxşıca qızarsınlar. Soğanları doğrayıram. Belə halqa-halqa. Dalamayacağım. Ben bunu bu şekilde hazırlarım. Bu şekilde, yani bu reçetle eliyorum. Olabilsin ki tam belki neyse dəqiq eləmiyəm. Tam lənkəranlar kimi. Doğradım. Bu şekilde ağlattı. Şimdi bunu aparıp toğum üstüne dökürüm. Toğlarımı da çevirmiştim. Kızarmışlar. Böyle üstüne yapıştım. Bol bol. İki soğan vurdum. Bu kadar da petruşkanı doğrayıram. Doğradım. Tökürüm soğanı üzerine. Etri bir sökürdüm. Şimdi bunun üzerine limonu sıxıram. Böyle. Turşu da vururlar. Sadece ben bir de turşu vurmayacağım. Yani turşu əlavə etmeyeceğim. Duz, biber indi əlavə edim. Sarı kök. Belə. Bir kaşık. Biraz biber vururum. Biraz. Azca, bak ucunda, kaşığın ucunda. Ama belədim. Bu biraz pişsin, sonra qoz əlavə edəcəm. Bir de qarışdıraq, yaxşı, yaxşı. Ağzını da bağlayıram. Hələ suyun əlavə eləmirəm, istəyirəm biraz belə tutsun. Sonra su əlavə edim. Ya bulyon, kim istəsə, ya toyuq bulyonu əlavə edir. Eğer yoksa su bir stakan, bir armudu stakanı kadar su əlavə edeceğim. Odunu da alıram. Normal potta, yani balaca potta pişsin. Üzerine indi suyu əlavə edirəm. Yenə edirəm. Kim istəsə bulyonu əlavə edər. Toyuğun bulyonu. Kim istəsə su əlavə etsin. Buna turşu da vururlar. Yenə də beyalar da demişdim. İndi də edirəm. Sadəcə olaraq mən turşunu vurmuram. Reçeti pozmaq istəmirəm. Siz turşu əlavə edin. Alça turşu suyu, hansı yerdə turşu varsa. Mən turşu əlavə etmirəm. Sevmədiklərinə görə uşaqların. Limon sıxdım. İndi üzərinə mən su əlavə edirəm. Yenə edirəm, bulyon əlavə edin. İstəsəz, bulyon əlavə edin. Və əsas da 100 qram qoz. İstəsəz, ət maşından keçirdin, istəsəz blenderlə. Mən blenderlə belə əzdim. 100 qramdır. Üzərinə əlavə edirəm. Çalışdım ki, vəbşi, ümumiyyətlə, reçetləri paylaşanda çalışıram ki, orijinalı olsun. Öyrənim dəqiqliyinə. Sonra
Çünki hər yerdə bir cürə pişir. Hər insanlar öz bildiyi kimi hazırlayırlar. Nəyisə artırırlar, nəyisə azaldırlar. Çalışdım ki, düzgün reseptini tapım bu yeməyin. Sizinlə paylaşım. Bunu təzdən bağlayıram. Təzdən pişir. Bir haradasa 15-20 dəqiqə hamburda öz üçün pişir. Oh. Hazır oldum. Ətri bomba. Süper. İndi qaba tökəcəm. İstəsəz aşla, istəsəz çörəyə belə batırıb yeməyinə. Necə istəsəz, hər cürə çox gözəl, çox dadlıdır. Bölgələrimizin, hər bölgələrimizin yeməkləri çox fərqlidir, çox dadlıdır və çox çoxdur. Bu yemək resepti mənlə paylaşdığına görə Ziniyyətə çox sağ ol deyirəm. Talış zonasının yeməyidir. Adı da murğu turşudur. Çox ətirlidir, çox dadlıdır. Çox yeməklərimiz var ki, hansı ki unudulur, gedir. Çox istəyərəm ki, unutmayaq. Əlbəttə ki, mən də araşdırıb çalışacağım. Sizinlə paylaşım. Siz də hazırlayın. İnşallah çox bəyənəcəksiniz. Xoş olsun.